Paytaxtımızın taksi adlı bir belası var. Xarici taksi şirkətləri ilə əməkdaşlıq edən taksi xidmətləri sayəsində çatışmazlıqlar, taksilərin iş rejiminə nəzarətin olmaması, vətəndaşları rahatsızlanacaq az sayda taksi şirkətləri var. Narkotik maddə təsirində taksi idarə edənlər, taksilərin sayının çoxluğu, heç vaxt gündəmdən düşməyən taksi sürücüləri. Bir babat Prius, qeydiyyat, bir də pis yaxşı maşın sürmək qabiliyyəti və salam şüt tamam. Təki bir avtomobiliniz olsun, bir də sürücülük vəsiqəniz və salam. Taksi xidməti ilə bağlı problemlər göz önündədir. Təsəvvür edin, işə qəbul üçün müraciət edirsiniz, ancaq işə götürən nə sizin üzünüzü görür, nə də sizin haqqınızda hər hansı bir məlumatı var. Hər 1000 nəfərə düşən taksi sayı oxşar şəhərlərlə müqayisədə 4-5 dəfə çoxdur. Avtomobillərin sıxlığı, yollarda tıxac yaranması. Əvvəllər günün pik saatlarında yollarda sıxlıq olurdusa, indi hətta həftə sonu, şənbə və bazar günü belə tıxac var. Normadan 3-4 dəfə çox olması tıxaclara da səbəb olur. Son günlər sakinlərin əsasən Bolt və Uber şirkətlərindən narazılığı artır. Uber, Yango, Bolt vəsait və ilaxır. Bu taksi şirkətləri artıq bir neçə ildir ki, ölkəmizdə söz nəsil mənasında at oynadılar. Onlara isə gözün üstə qaşın var deyən tapılmış. Bu kimi problemlər bir araya gələndə hər kəsin ağlında iki taksi şirkəti canlanır. Bəli, taksidə olan problemlərdən danışırıq.